Nailə salam. Əleyküm salam. Nailə Behçət, yoxsa Məryəm Kərimbəyli? Nailə Behçət. Nailə Behçət, biznesin təşkilinin ixtisasında necə oldu ki, aktyorluğa gəldi? Bu tamamilə təsadüf nəticəsində baş verdi. Biraz uzun məsələdir, amma belə deyim də, bu oldu bizim montajör Rəhman Furqatoğlu bacım, sonra da Rövşən müəllimin sayəsində. Qısa və lakayik. Təşrif edə bilərsən, hə? Bəli. İlk növbədə Rəhman Furqatoğlu bacımla əlaqə saxladı. Ona təklif eləmişdilər ki, istəyərsənmi? Bacı dedi ki, mənim istedadım yoxdur, bacımın istedadı var. Məncə ona təklif eləyin. Rövşən müəllimlə də danışdılar, təklif elədilər və beləliklə gəldik, çıxdıq buralara, belə deyik. Düz edəmişsiniz. Təşəkkürlər. Xanəndə Rövşən Behçətin nəvəsidir. Bəli, bəli, Rövşən Behçətin nəvəsiyim. Xanəndə və Göygöl ansamblinin yaradçısı Rövşən Behçət. Ailədə, nəsildə Rövşən bəyin yolunu davam etdirən var. Təəssüflər olsun ki, yoxdur. Elətdirə bilərdilər, amma yəni bu yolu seçmək istəmədilər. Sənətdən tamamilə uzaq oldular. Mən də tam olmasa da necəsə adını davam elətdirirəm, belə deyim. Sənətini yox, amma adını elətdirirəm. İnşallah ki, elətdirəcəm də. Çox sağ olun. Necə sənət qurban tələb edir? Nailə nəyə qurban edir? Hələ ki, heç nəyə qurban tələb eləməyib məndən. Nə yalan deyim. Eləsə də, yəqin ki, bəzi qurbanlar verərəm. Verməyə hazırsan. Hazıram. Nailə Behçət, məşhur olandan sonra nə dəyişdi? Məşhur olandan sonra sadəcə daha çox insan məni tanıdı və salam. Başqa elə dəyişən bir şey yoxdur. Xarakter də, xasiyyət. Xeyr, xeyr, xarakter, xasiyyət. Yəni, insan... Belə deyim də, şöhrət və pul elə bir şeydir ki, insanın kim olduğunu üzə çıxmağa icazə verən bir şeydir və salam. Yəni, kim dəyişirsə, o artıq dəyişməyib. Sadəcə o idi. Ona şöhrət və ya pul icazə verdi onun özü kim olmağa. Mən isə belə idim, belə də qalmışam, belə də qalacam. Gəncə yoxsa Bakı? Azərbaycanın hər bir bölgəsi. Modelliklə məşğul olmuşsunuz? Modeli ilə məşğul olmamışam, yəni profesional şəkildə məşğul olmamışam. Sadəcə bəzən boş vaxtlarımda, belə deyim. Hansını seçmək istəyirsiniz? Modeli yoxsa aktrisalıq? Aktrisalıq. Bəli. Tip yoxsa vizyon? Məncə tip. Serial yoxsa bədii film? Bədii film. Ciddi rol ya komik rol? Ciddi rol. Komik rolda oynamaq istəmərsən, ha? Komik rolda da istəyərəm, amma ən çox yəni, ciddi rollar daha, necə deyim, orada özümü daha yaxşı əks elətdirə bilərəm. Yəni, işlərimi daha doğrusu daha yaxşı əks elətdirə bilərəm. Çünki xarakterimə, xasiyyətimə çox uyğundur o rollar. Nailə Behçət nəyi bağışlamır? Nəyə bağışlamıram? Xəyanəti, yalanı bağışlamıram. Nə oxuyur? Nailə. Nə oxuyur? Kitab olaraq. Hə, kitab olaraq. Dedektiv kitabları oxuyuram. Məsələn, Çingiz Abdullayevın Zlo v imeni tvoyom ženshchina. Sonra Sətvari sibi mir. O da Çingiz Abdullayevın kitabıdır. İkisi də dedektivdir. Sonra Vladimir Kılıçovun Brat adlı kitabını oxumuşam. Kinosuna da baxmışam. O da dedektiv və mafiyadan gedir söhbət. Sonra Agatha Christie, onun kitabının adı yadından çıxdı. Ya belə ancaq dedektiv janr. Nəyə qulaq asırsan? Mahnı olaraq, bütün mahnılara qulaq asıram. Yəni bütün janra, janrda olan musiqilərə qulaq asıram. Tək ki, o musiqi gözəl olsun, qulaq oxşasın, zövq oxşasın və musiqiyə yazılan sözlər bayağı olmasın. Orada bir həyat haqqında söhbət geçsin. Qısa da olsa, sən orada böyük bir həyat görəsən. Nailə Behçət, nədən qorxun? Bir tək Allahdan, ayrı heç nədən. Nailə, Tanrıdan bir şey istəyəcəksən və onu sənə verəcək. Aha. Nə istəyərdim? Nə istəyərdim? O özümdə qalsın, məncə. Nailə, subaysız. Bəli.
Subaylığın pis və yaxşı tərəfi nədir? Subaylığın pis tərəfi yoxdur, yaxşı tərəfi də çoxdur. özünü gəlişdirirsən, həyatını qurursan, ayaqlarının üstündə tam durursan, gələcəyə hazırlaşırsan. Belə. Yəni, subaylığın pis tərəfi məncə yoxdur. Nailə Bəhcə sevgi üçün edə biləcəyi ən böyük fədakarlığı nə olar? Sevgi üçün ən böyük fədakarlığım. Ən böyük fədakarlığım. O sevgi layiqdirsə, bir çox şeyi fəda edə bilərəm. Layiqdirsə, sevginin özünü fəda edərəm. Aktyorluğu belə qurban verə bilərsən. Bəli. Nailə Bəhcə, Abbas Səhət deyir ki, gah ruhuma beyçək verir, gah qəlbimə qəm gəlir. Arzu edirəm ki, həyatınızda hər şey sizi beyçək hissinə bilirsin. Amin, dəvəti çox sağ olun. Dəvəti qəbul edib, gəldiyinizə görə təşəkkür edirəm. Çox sağ olun, mən də sizə təşəkkür edirəm dəvət elədiyiniz üçün. Sizə də ruhunuza, həyatınıza beyçək arzuluyuram.